Salam. Bu gün sizinlə çox özdə çox maraqlı bir soyuq keçirdəcəyik. Siz də sizi Allah niyə yaradı? Biz Allah nə üçün yaradıb? Allah görə yaradıb ki, həyatda yaxşı işlər görək. Həyatda dünyaya yenən insanlar gətirək. İnsanlara tərbiyə verək. İnsanlara bilik öyrədək. Mədəniyyət öyrədək. Kainatımız boş qalmasın, daha da çiçəklənsin, gözəl olsun. Siz də sizi Allah niyə yaradı? Allaha ibadət etmək üçün. Daha sonra niyə yaradı? Nə bilim. Allah Quran-ı Kərimdə buyurur ki, mən insanları və cinləri mənə ibadət etmək üçün yaratdım. Yəni insanın ən böyük vəzifəsi Allaha ibadət etməkdir. Siz Allahı tanıyırsınız? Hə. Allaha dua edirsiniz? Bəli. Allaha çox istəyirsiniz? Bəli. Allah hardadır? Allah ürəyimdə. Maşallah. Siz Allah sizi niyə yaradı? Ona görə ki, qızım, oğlum yaşamaqsın, gözəl günlər keçirməksin. Allah su xoşbəxt eləsin. Yarayanlardan olasınız qızım. Böyük balı olasan. Həyatda ən gözəl günlər arzulayıram sizə. Sağ ol. Mən 4 qız uşaq anasıyam. Qızım Cidoysi. Allah sizi də eləncə eləsin. Cidoysi mamasıyam. 2 qat dünya çempionu. Allah sizə də ömür versin. Bayramınızda mübarək olsun. Yeçə bayramlara çıxasınız. Sağ ol. Sağ ol. Var olun, bülbül olun, qəfəsli olun. Sağ ol. Sağ ol. Gidə görək sonra kimdən sağlamalarla. Allah bizi yaradıb ki, yaxşı əməllər eləyək. Onun buyurduqlarını həyata keçirək, insanlara yardım eləyək, kimlərin ki yardıma ehtiyacı var, yaxşı şeylər yaradaq, elmi inkişaf elətdirək. Belə, bunları deyə bilərəm. Təşəkkür edirəm. Buyurun. Ona ibadət eləməyə. Bəli, sonra? Elə ən şey budur, ona ibadət eləməyə. Təşəkkür edirəm. Sizcə Allah sizi niyə yaradıb? Ona dua eləmək üçün. Bura Mir Məfsum ağanın evi olub və biz gəlmişik Mir Məfsum ağanın ziyarət eləməyə.